Şəhidlər qürur yerimizdir. Bəli, böyükdən kiçiyə hamımız onlara borcluyuq. Hərə bu borcu bacardığı qədər ödəməyə, yerinə yetirməyə çalışmalıdır. Əldə etdiyimiz görüntülərdə yeniyetmə uşaqların şəhid şəklinin tozunu sildiyi anlar yer alıb. Uşaqların şəhidlərə böyük sevgisi və hörməti bu görüntülərdən də hiss olunur. Onların bu gözəl hərəkəti təsadüfən yoldan ötən şəxslər tərəfindən çəkilib.